İstifamın İstifamın en başlıca səbəbi size açıq deyim, artık yorulmuştum. Bilirsiniz ki, 3 il dalbadal nefsidə 4-cü ilə keçirdi. Çox ağır gəlirdi. Ona görə də mən sizə biraz istirahat eləməyə ehtiyacım var. Və fikirləşirəm ki, bir 15-20 gün tam futboldan uzaqda olacağım. Hətta televizorda belə futbola baxmayacağım və istirahat eləyəcəm. Bundan başqa gələcək planlarım yenə deyirəm. Mən Neftçiyə kimində məşqçi idim, Neftçidə də məşqçi idim və bundan sonra da məşqçiyəm. Yəni bu mənim sənətimdir, məsləyimdir və yəqin ki 15-20 gündən sonra bir sıra təşriflər var. Çalışaram ki bunu qiymətləndirəm, dəyərləndirəm və çalışacağım ki düzgün qərar çıxardım. Ona görə də Neftçini yenə deyirəm bu il birinci üçlükdə təhvil vermişəm. Ehtiyatda bir oyunu var və yəqin ki məndən sonra gələn məşqçi bu komandanı layiqli yerə daşıyacaqdır. Ancaq uğurlar arzuluyla.